Mütəxəssislərin fikrincə, ölkəmizdə sürüşmə zonasına düşən ərazilər çox böyükdür. Elə bu səbəbdən də sözü gedən zonaya yaxın ərazilərdə tikilən evlərə çox rast gəlmək olur. Şimal bölgəsində, dağətəyi ərazilərdə ciddi təhlükə olmasa da, çay kənarında tikilən təhlükə ilə hər an qarşılaşa biləcək evlər mövcuddur. Belə evlər xüsusilə regionun ən böyük çayı olan Qudyalçayın sahillərində daha çoxdur. Biz hazırda Qudyalçayın sahilindəyik. Arxa fonda gördüyünüz evlər isə bir neçə il öncə inşa olunub. Lakin həmin evlər hazırda real təhlükə qarşısındadır. Çünki hər il sürüşmə nəticəsində çayın sahili evlərə nisbətən yaxınlaşır. Sakinlər müxtəlif ərazilərdən təhlükənin qarşısını almaq məqsədi ilə gətirib sahilə torpaq töksələr də bu öz effektini vermir. Çay sahilinə yaxın ərazilərdə ev tikən sakinlər müvafiq qurumlara müraciət etdiklərini və müsbət cavab aldıqlarını bildirir. Lakin evlə tikinti aparılan sahə sürüşmə səbəbindən ilbəil azalır. Bu isə o deməkdir ki, sözü gedən evlər hər il təhlükəyə bir addım da yaxınlaşır. Çayın kənarına bənd qurulub, müəyyən qədər hissə qalıb burada yarımçıq, bənd qurulmayıb. Bizə də yaşayış yeri üçün plan veriblər buradan. Ev tikirik, evladım üçün ev tikirəm. İndi Allahın işidir də, görürsünüz ki, su gəlib, bəndi bütün uçurtub qalan yerində. Təbiətin şıltaqından biz heç kəs demək sığortalanmayıb. Yağdı yağış, güclü sel başladı, daşın oldu, evlər uçuraq apara bilər. Qudyalçayın Xaçmaz rayon ərazisindən keçən hissəsində beton bərkitmə işləri görülsə də, sentyabrın əvvəllərində baş verən daşqınlar beton layları belə aşırıb. Mütəxəssislər bildirir ki, dağətəyi ərazilərdə, yamaclarda, çay məcrasında ev tikmək qəti qadağandır. Lakin sakinlər çay sahilindən 30 metrə uzaq olmaq şərti ilə tikinti apara bilər. Bu halda da tikinti işi bitdikdən sonra deyil, işə başlamazdan əvvəl müvafiq qurumlara müraciət edilməlidir. Yalnız bu prosesi keçdikdən sonra tikintiyə başlamaq olar. Vətəndaş ilk əvvəl torpaq ayırmə sənədlərinin icra hakimiyyətinin tikinti memarlıq şöbəsinin baş memarına təqdim etməlidir. Təqdim edildikdən sonra onun müraciəti əsasında vətəndaşın torpaq sahəsində baxış keçirilir. Sürüşmə zonasında tikinti aparmaq qanunlu sayılmır. Qanunlu deyil, ona icazə verilmir. Yəni o istər tez bir zamanda, istər sonradan öz fəsadlarını göstərir. Yəni divarlarda çatlar əmələ gəlinir. Onun binəsi o qədər keyfiyyətli tökülmür, keyfiyyətli qurulmur. Eyni zamanda vətəndaşlar sənəd alarkən Ekologiya və Təbii Sərvətlər eləcə də Fövqəladə Hallar Nazirliyinin müvafiq razılığının olmasına diqqət etməlidir. Çünki icazə verilməyən yerdə ev tikilərsə, hər hansı bir hadisə baş verdikdə kompensasiya ödənilməyəcək. Bu isə 10 minlərlə vəsaitin itirilməsi və bədbəxt hadisələrlə qarşılaşma deməkdir.